İbn Qeyyim rahimehullah çox mühüm və vacib bir məsələni qeyd edir. Buyurur ki: "Fətubə limən şəğələhu aybu an uyubin nas." Xoş o insanın halına ki, öz eyibləri onu o qədər məşğul edib ki, başqalarının eyiblərini görməyə vaxtı olmur. Və sonra buyurur ki: "Və vaylun limən nasiya aybu və tafarraga liuyubin nas." Vay olsun o insana ki, öz eyibini unudub başqalarının eyiblərinə baş vurub. Və sonra buyurur ki: "Həzə min əlamətiş şəqava." Və bu bədbəxtliyin əlamətidir. Yəni bədbəxtliyin ən böyük əlaməti öz eyiblərini unudub başqalarının eyiblərinə baş vurmaqdır. İxlasla.com saytı tərəfindən təqdim olundu.